Almaniyada keçirilən mətbuat konferansında belki de en yaxşı sual ile Azertacın əməkdaşı Vüqar Seyidovdan geldi. Sualın yaxşı olması konkret fakta əsaslanmasıydı. Getirilen faktlar karşısında ise Almanya kansleri Olaf Scholz çetin duruma düştü ve Almanya cemiyetinde ksenofobiya ile mübarizə apardıqlarını etiraf etmekten başka bir çaresi kalmadı. Vüqar Seyidov, Azərbaycan Dövlət İnformasiya Agentliyi Azertac. Mənim sualım Canab Kanslerədir. Canab Kansler, Almanya'nın Federal Daxili İşlər Nazirliyinin 2023-cü ilin iyun ayında yaydığı İslamofobiya üzrə ekspertlər cəmiyyətinin hesabına əsasən ölkədə keçirilmiş sorğunun iştirakçıların təxminən yarısı İslamofob fikirlər səsləndirmişdi. Almanya cəmiyyətində ksenofobiya və irqçilik kimi təhlükəli tendensiyaların siz nə ilə izah edə bilərsiniz və ümumiyyətlə bu istiqamətdə sizin hökumətiniz hansı tədbirlər görür? Təşəkkür edirəm. Siz bildiğiniz kimi dövlət burada çok büyük diqqətlə yanaşır bu məsələyə. Biz qanun çərçivəsində hərəkət edirik və digər siyasi marifləşdirmə tədbirləri həyata keçiririk və İslam müsəlmanlara qarşı, ümumiyyətlə, rasizm yəni məsələlərinə qarşı çox ciddi yanaşırıq və bunun qarşısının alınmasına əlimizdən gələni edirik və dünya miqyasında siz müqayisə etsəz, görərsiniz ki, burada səylər çoxdur. Səylər çox olsa da, yalnız Almanya deyil, ümumilikdə Avropada antisemitizm və ksenofobiyanın artıq sağalmaz yaraya çevrildiyini hər kəs etiraf edir. Bir daha deyirik, Olaf Scholz bu cavabı ilə həmin reallığı müəyyən qədər etiraf etmiş oldu.